Salam, əl-vaxtınız xeyir olsun, hörmətli müəllimlər. Bu gün mən sizə MHİM tədris mərkəzinin kitabından tənliklər mövzusundakı testlərin izahını verəcəm. Videoya başlamadan öncə kanalıma abunə değilsə, kanala abunə olub videonu bəyənməyi unutmayın. Başlayaq suallarımızın izahına. 1-ci sual. E, 25 * x + 2 = 10x + 80. Bu tənliyi həll edək. Tənliyin əvvəlcə sol tərəfindəki mötərizəni açaq. 25 vuruluq x-a 25x + 25 vuruluq 2 50. Bərabərdir 10x + 80. Buradan x-ları keçirib bir tərəfə, 25x qaldı yerində, 10x-i keçirir digər tərəfə. Bərabərdir 80 qaldı yerində, 50-ni keçirir bu tərəfə çıxılsın 50. Bu bir tərəfdən digər tərəfə keçirəndə yaxşı olar ki, e, böyük ədədlər hansı tərəfdədirsə, o ədədlər yerində qalsın. Kiçik ədədi böyüyün yanına gətirin. Və e, bir ədəd digər tərəfə keçəndə onun qarşısında əg+ işarəsi isə digər tərəfə keçəndə çıxaq olur. Çıxıqsa üstəgələy olur. Vurmaдsa bölmə olur, bölmədirsə vurma olur. 25x-dan 10x çıxırıq 15x bərabərdir 80-dən də ərəli çıxırıq edirik 30. Buradan da x bərabərdir 30-u 15-ə bölürük edirik ki cavab A variantı. İkinci sual 10 üstə 5x-dən 4 bölə 3 bərabərdir 27. Burada görürsüz mötərizənin içərisində məhsul var və ona görə bütöv bu mötərizə və mötərizənin də kənarında olan bu bölmə işarəsi bir yerdə hamısı bizim məçhulumuz kimidir. Yerdə nə qalır? Onun üstünə bu məhsulu gələndə 27 eləyirsə, deməli bu məhsul 17-yə bərabər imiş. İndi mötərizənin içərisindəki ifadəyə məçhul kimi baxırıq. Çünki x mötərizə daxilindədir. Bərabərdir bölünsün 3-ü digər tərəfə keçsəndə və yax dediyimiz kimi olacaq vurulsun 3. Buradan 5x - 4 = 17-ni vurulduqca Elə irəli bilirəm. 5x = 51-ci sinə 4 gəlir, irəli 55-ə. Buradan da x tapsaq 55-i 5-ə bölür, elə 11. Cavabımız elə 11, E variantı. 3-cü sual. 2x² + 13 * 4 = 92. Burada mötərizənin içərisində məhsul olduğu üçün 2x + 10 ifadəsindən bir də məhsul kimi baxırıq bərabərdir. Vurulsun 4 görürsüz burada. Bu vurulsun 4-ü digər tərəfə keçiririk tənliyimizi sadələşdirmək üçün. Digər tərəfə keçəndə vurma bölmə ilə əvəz olunur. Bölünsün 4 yazırıq. Buradan alınır 2x + 13 = 92-nin 4-ə bölüyü 23-a. Onda 2x = 23 - 13 Buradan alınır 2x = 10 x-də tapsaq x bərabər olacaq 5-ə. Cavabımız A variantı. 4. 3x - 18 = 32 tənliyinin kökünün 10 ilə fərqini tapaq. Deməli əvvəlcə tənliyimizi həll edib kökünü tapırıq, sonra həmin o kökdən 10 çıxmaq lazımdır. Hesablayaq. 3x - 18 = 32. Buradan alınır 3x = 33 üstəgəlsin 18. 3x = 33ünsə 18 gələndə eləyir 51-ə. x də bərabər olacaq 17-yə. Tənliyimizin kökü 17-dir. İndi bundan 10 ədədindən diferqini tapın. Tapaq. 17-dən çıxırıq 10-u. Cavab eləyir 7. Düzgün cavabımız E variantı. 5-ci sual y = 14 - 23 = 61 tənliyinin kökünün 3-əsini tapın. Əvvəlcə tənliyimizi həll edək, sonra kökünün 3-əsini tapaq. y = 14 - 23 = 61. -ə. Buradan alınır y = 14, 61-i 23 də 23-ə bölürsə 84-ə. Buradan da y-i tapsaq 84-ü bölürük 14-ə, elə 6. Tənliğimizin kökü y=6-dır. İndi bu kökün 3 mislindir. Onda 3-ü də vururuq 6-ya. Cavab 18, D variantı. 6-cı sual. Deməli, 273 - (69 - x - 78) = -96-ya. Hesablayaq. Burada mənfi var, sizi qorxudmasın. Diqqətlə baxsaq heç bir çətinlik olmayacaq. 273 - mötərizəni açırıq. Mötərizənin qabında çıx işarəsi varsa, onda mötərizənin içərisində olan bütün ədədlərin qarşısındakı işarə əksinə dəyişəcək. Çıx 69, x-in qabında çıx olacaq + 78-in qabında çıx olacaq + 78. Və burada bərabərdir mənfi 96 alınır. İndi sadələşdirmə aparaq. 273-dən 69 çıxanda eləyir e, 204. 204-ün də üstünə 78 gələndə eləyir 282. 282-nin üstünə x gəldik bərabərdir -96-ya. Buradan x-i tapanda -96-dan çıxmalıyıq 282-ni x nə bərabər olacaq? Yazı qalsın, 2-dən mənfəətdir. Bax bu şəkildə verəndə mənfini çıxardırıq qarşıya. Möhtəzənin içərisinə salırıq. 96 üstə gələr 282. İndi baxın, məsəl üçün bu mənfini möhtəzənin ləğv eləsək olacaq -96 - 282. Bu da eləyəcək x = 96-nə isə 282 378 qəmanında mənfi işarəsi. A variantı doğru cavabımız.

4x - 7, 7. İndi baxın, misalın içərisində tənliyin sol tərəfində hesablamalı əməli var. Ona görə əvvəlcə həmin hissəni hesablayırıq. 48-i bölürük 4-ə, eləyir 12 bərabərdir. Sağ tərəfdə də mötərizəni açırıq. Vurmanın paylama qanunu. Mötərizənin içindəki hər bir ədədi xariciyindəki ədədlə vururuq. 4u vurğu qsa 4x - 4u vururuq 7-yə 28-ə. Buradan alınır. 464-dən 12 çıxanda 452. Bərabərdir 4x - 2800-ə. Onda 4x bərabərdir 452-sinə 28 əlavə edirik. Buradan alınır. 4x bərabərdir 400-səsini x də bərabər 484-ü 4-ə böləndə elə 120. 3-cü cavabımız D variantı 120. E, keçək növbəti sualımıza. 80-ci sual. 254 - 5x + 54 = 0. Tənliyimizi əvvəlcə yazaq. 254 - (5x + bərabərdir 0. İndi yenə görürsüz məçul mötərizənin içərisindədir və mötəzəninlə qarsasında çıxıq işarəsi var. Ona görə mötərizəni açanda içərisindəki bütün hədlər işarəni dəyişir. -5x. Baxırsınız üstə gəl 54 də olacaq -54. = 0-a. İndi sadələşdirmə apararaq 254-də burada da 54. 254-dən 54-ü çıxanda elə 200 çıxılsın 5x = 0-a. Burdan alınır 5x = 200-ə x-ı tapanda 200 bölü 5-ə eləyir 40. Doğru cavabımız 40 D variantı. Keçək növbəti sualımıza. 9-cu sual. Sualı əvvəlcə yazaq. -3 Qloson 12 - 4x = 60. Bu tənliyi həll edəndə bu e, ifadənin qarşısında mənfi işarəsi var. Görürsüz? Bu mənfi işarəsini mötərizənin içindəki ifadələrin yerini dəyişsək, mənfi yoxa çıxacaq. Yəni bunu bu şəkildə yazmaq olar. 3 vraq 12 12-ni 4x-in yerini dəyişdirib tərsinə 4x - 12 yazırıq. Onda mənfi yoxa çıxacaq. = 60-a. Bu qaydadır. Yəni mötərizənin qarısındakı mötərizənin qarısındakı mənfi işarəsi gördüsə mənfini yox eləmək üçün mötərizənin içərisindəki bir-birinə çıxan ədədləri yerini dəyişirsiniz və mənfi olmur. İçi vururuq 4x-a, 12x - 3i vururuq 12-ə, 36. = 60-a. Buradan 12x = 36 üstünə 60 96-ya. Buradan da x-i tapsaq 36-nı 12-yə bölürük, eləyir 8 dəfə. Doğru cavabımız 8, B variantı. Əziz müəllimlər, bunlar da MHM tədris mərkəzinin kitabından tənliklər mövzusuna aid ilk video dərsimizin sonuna gəldik. Növbəti video dərslərdə görüşənə qədər, sağ olun, sağlamat qalın.